Səfəryan, Xarici Nazirinin müavini dünən Milli Assembleyada çıxışı zamanı yenə Qarabağ ermənilərin hüquqlarının müdafiəsində beynəlxalq variantlardan danışdı. Bu, hər hansı bir ölkə ola bilər və eyni zamanda BMT-nin Təhlükəsizlik Şurası da ola bilər. Azərbaycan mövqeyi aydındır. Həmişə biz qeyd edirik ki, Qarabağ erməniləri bizim gələcək vətəndaşlarımızdır və Azərbaycan qanunları, hüquqları çərçivəsində də onlara yanaşma tətbiq olunacaq. Amma konkret hansı yanaşmadan söhbət gedir? İstərdik ki, bu barədə bir hüquqşünas kimi fikrinizi bilək. Ümumiyyətlə, qeyd etmək lazımdır ki, bu cür rəsmi şəxslərin bu cür çıxışlarının mən hesab edirəm ki, əsas səbəbi odur ki, yəni bu 30 ildə ümumiyyətlə beynəlxalq hüquqa məhəl qoyulmayıbdır və nəinki işğalçı dövlət tərəfindən məhəl qoyulub, o cümlədən də beynəlxalq qurumlar, beynəlxalq təsisatlar, yəni beynəlxalq təhlükəsizliyə cavabdeh olan qurumlar, o cümlədən BMT-nin Təhlükəsizlik Şurası bu davranışa biganə qaldı. Yəni bu hamısı onun nəticəsidir ki, bu gün də yəni Azərbaycanın ərazilərinin işğalın azad edilməsinə baxmayaraq yenə də qonşu dövlət öz iddiası ilə çıxış edir və hesab edir ki, yəni öz ərazisində 99.9% ermənilərdən təşkil olunan dövlət artıq digər dövlətin ərazisində hansısa bir milli azlıqların, hansısa bir deməli kütlənin müdafiəsi məsələsini beynəlxalq müstəviyə qaldırır. Yəni sən bir öz dövlətinə bax, görürsən öz dövlətində bu məsələləri həll edə bilirsənmi? Sonra artıq çox millətli Azərbaycana, yəni bu gün Azərbaycanda dəfələrlə bu qeyd edib ki, nəinki qeyd olunan ərazidə, o cümlədən artıq Azərbaycanın digər ərazilərində bəlkə də 30 mindən artıq erməni əsirli azərbaycanlılar yaşayır və bugün də olan heç bir problemi yoxdur. Hesab edirik ki, yəni bu məsələnin ümumiyyətlə beynəlxalq müstəviyə qaldırılmasının Ermənistanın nə hüquqi, nə mənəvi belə deyək, əsasları var. Yəni bu artıq Azərbaycanın öz daxili məsələsidir. Bəli, 30 ildir orada özbaşınalıq olubdur, orada beynəlxalq hüquqa hörmətsizlik olubdur. Və bizim əsas bugün məsələmiz həmin şəxsləri hüquqi müstəviyə qaytarmaqdır. Yəni həmin ərazidə yaşayan etnik ermənilər bir daha başa düşməlidirlər ki, artıq onlar Azərbaycanın hüquq müstəvisində inteqrasiya olunacaq. Yəni bunların başqa digər yolu yoxdur və məhz Azərbaycan həmin şəxslərin müdafiəsini, həmin şəxslərin hüquqlarının təmin edilməsini həyata keçirəcəkdir. Bəllidir ki, Azərbaycan Avropa İnsan Hüquqları Konvensiyasının deməli iştirakçısıdır və təbiidir ki, Azərbaycan da bu sahədə öz öhdəliklərini dərk edir və həmin öhdəlikdən irəli gələrək də həmin şəxslərin hüquqlarının təmin edilməsində israrlıdır. Yəni burada heç bir problem yoxdur və hesab edirik ki, bu məsələnin hansısa bir beynəlxalq müstəviyə qaldırılmasının heç bir hüquqi əsası yoxdur.